Bugün biz sizi yeni bir uğurlu nəticəmizlə tanış eləmək istəyirik. Fərqanə xanım bizə müraciət eləmişdi boyun fəqərlərinin degenerativ xəstəliyi ilə, yəni fəqərləsi disk yırtığı problemi ilə. Hal-hazırda vəziyyətin necə olması barədə öz təəssüratlarını bölüşməsini xahiş edirik. Bir neçə ay bundan əvvəl boynum və kürəyim ağrıyırdı. Çox kəskin ağrılarım var idi. Heç boynum dönmürdü. Heç bir iş görə bilmirdim. Yəni hərəkətlərimdə çox məhdudiyyətlər var idi. Həkimə müraciət etdim. MRT müayinəni məsləhət gördülər və MRT onda orada 3 yırtıq müəyyənləşdirildi və bundan sonra həkimlər mütləq olaraq yəni əməliyyat olunmalıdır dedilər. Amma əli doktora müraciət etdikdən sonra o öz müalicə metodlarını tətbiq elədi. Hal-hazırda boynum dönür neçə dərəcəyə qədər bəlkə də. Yəni özümü yaxşı hiss edirəm və sizə də əli doktoru məsləhət görürəm. Ona müraciət etməyi, onun müalicə üsulundan yararlanmağı məsləhət görürəm. Hörmətli izləyicilərimiz, əgər sizdə də onurğa ağrıları, fəqərəsi disk yırtıqları, ətraf oynaqların problemləri, artrozlar varsa, ən müasir müalicə metodları olan osteopatiya və proletoterapiya vasitəsilə bu problemi cərrahi əməliyyatsız aradan qaldırırıq. Minlərlə belə xəstələrimiz artıq şəfa tapmışdır.